abunə ol. Ötən gün baş verən yol nəqliyyat hadisəsi zamanı bir nəfər ölüb. Oxaz xəbər verir ki, hadisə Gəncə Şəmkir yolunun 1-ci kilometrliyində qeydə alınıb. Belə ki, Rusiya Federasiyasına məxsus X656KT799 qeydiyyat nömrəli nişanlı Mazda 3 markalı avtomobillə sözü gedən istiqamətdə hərəkətdə olan sürücü Allahverdiyev Raul Qurbanoğlu idarəetməni itirərək yolun kənarındakı kiçik hasara çırpılıb. Nəticədə sürücü Allahverdiyev aldığı xəsarətlərdən hadisə yerində ölüb. Avtomobildə olan sərnişin Əliyev Fərid Rasimoğlu isə burunun üstünün çapılmış, əlin və sol dizin cırılmış yarası xəsarətləri alıb. Faktla bağlı Cinayət Məcəlləsinin 263.2-ci maddəsi ilə cinayət işi başlanıb.